Marius. Mənim adım Marius Tumas. Özüm Litvadan, Tataram. Çay yoxsa qəhvə? Kofe. Çünki qəhvə türklərindir. Avtobus yoxsa təyyarə? Avtobus. Çünki asta gedən uzağa gedər. Qarlı yoxsa günəşli hava? Qarlı. Çünki qarlı havada ruslar gəlmir. Köçəri yoxsa oturaq? Köçəri. Çünki köçərlərin artıq yükləri olmur. Keçmişə dönmək yoxsa gələcəyə getmək? Düşünürəm ki, keçmişə dönmək. Çünki gələcəyə onsuz da gedəcəyik. Ət yoxsa tərəvəz yemək? Ət. Ət insana güc verir. Tərəvəz isə həzz. Əlbəyaxa yoxsa silahla? Əlbəyaxa. Çünki Tatar əlbəyaxa döyüş sənətini bilirəm. Can sağlığı yoxsa var dövlət? Can sağlığı. Çünki can sağlığı ən böyük sərvətdir. Yad planetli ilə rastlaşsaz qonaq edərdiniz, ya qonaq gedərdiniz? Qonaq edərdim. Çünki qonaq getsəm, ola bilsin ki, bir daha geri dönmədim. Birlikdə yoxsa tək başına işləmək? Belə bir deyim var. Yaxşı dostla uzun yol qorxulu deyil. Ona görə də birlikdə. Dostlar yoxsa qohumlar? Qohumlar. Çünki illər keçdikcə dostlar dəyişir. Qohumlarsa olduqları kimi qalırlar. Musiqi yoxsa rəsim? Musiqi. Çünki musiqidə səs rəsimdən, rənglərdən çoxdur. Gecə yoxsa gündüz? Gecə. Çünki gecələr tengrili yuxular çox görürəm. Müxtəlif obrazlar, filmlər, səhnələr və monologlar görürəm yuxumda. Bütün bunlarsa gecə baş verir. Ox yay yoxsa tüfəng? Günümüzdə əlbəttə ki, tüfəng. Çünki tüfənglərin idarə etdiyi dünyada yaşayırıq. Foto yoxsa video? Video. Çünki video 24 fotokadrdan ibarətdir. Şərq yoxsa qərb? Keçmişdə qərb var idi. Gələcəkdə isə şərq var. Çünki şərqin gələcəyi var. Nietzsche-nin belə bir əsəri var idi. Qərb sivilizasiyasının qrubu. Nietzsche-ni hələ ki, heç kim ləğv etməyib. Kitab oxumaq, yoxsa film izləmək? Kitab oxumaq. Kitab oxumaq daha çox yaradıcılıq imkanları açır. Göyün üzü, yoxsa suyun dibi? Göyün üzü. Çünki göyün üzündə qartal olmaq, suyun dibində balıq, və ya xərçəng olmaqdan daha yaxşıdır. Dağlar yoxsa dənizlər? Dağlar. Çünki dağlar təmizlikdir. Dağlarda fiziki və mənəvi təmizlik var. Uzaqdakı yaxın yoxsa yaxındakı uzaq? Uzaqdakı yaxınlar. O insan ki, qəlbən yanındadır, demək ki, səninlə eyni yolda gedir. Verilişiniz insana özünü tanıtmağa yardım edir. Elə suallar var idi ki, onun haqqında heç vaxt düşünməmişdim. Düşünürəm ki, insanı seçim qarşısında qoyan suallara cavab vermək hər insan üçün gərəklidir. Bu insanlarda konkretli alışqanlığı yaradır.